İran prezidenti Həsən Ruhani'nin müşaviri Məhəmməd Rəza Sadiq dekabrın 3-də jurnalistlərə keçmiş prezident Mahmud Əhmədnəcadın Həsən Ruhani'ni debata çağırmasından danışıb. Məhəmməd Rəza Sadiq deyib ki, Əhmədnəcadın 8 illik prezidentliyi dövründə ölkə üçün yaratdığı bu qədər problemdən sonra ölkə prezidenti Həsən Ruhani'ni debata çağırması çox qəribə görünür. Hazırda Ruhani'nin bütün vaxtı Əhmədnəcadın 8 illik hökumətindən qalan problemlərin həllinə sərf olunur. Elə buna görə də keçmiş prezidentin Ruhani'ni debata çağırması çox qəribədir. Əhmədnəcad Ruhani'ni debata çağırmaqla əslində gerçəkliklərdən boyun qaçırmağa çalışır. Hesab edirəm ki, Əhmədnəcad onun hökumətindən qalan problemlərə görə debatda yox, məhkəmədə cavab verməlidir. Ruhani noyabrın 26-sında Dövlət Televiziyasına müsahibəsində hökumətinin 100 günlük hesabatını verib. Hesabatda ölkənin hazırki iqtisadi problemlərinin meydana çıxmasında İranın keçmiş hökuməti və onun başçısı Əhmədnəcad günahlandırılıb. Əhmədnəcad dekabrın 3-də Ruhani'yə məktub yazaraq ittihamları rədd edib və onu debata çağırıb. Hazırda Tehran Cinayət Məhkəməsində Əhmədnəcada müxtəlif ittihamlar üzrə iş araşdırılır.